Malqara uğurlamaqda şübhəli bilinən əmioğlanları saxlanıldı. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində Şiştəpə kəndi ərazisində 10 baş iri buynuzlu heyvanları uğurlamaqda şübhəli bilinən 31 yaşlı Elman Nağıyev və onun əmsi oğlu 31 yaşlı Səfər Nağıyev saxlanılıb. Əvvəllər də eyni əmələ görə bir dəfə məhkumluq həyatı yaşayan əmioğlanları törətdikləri cinayəti səmimi etiraf ediblər. Onlar uğurlu heyvanları digər rayonların bazarında satdıqlarını, pulunu isə öz aralarında böldüklərini bildiriblər. Nağıyevlərin digər oxşar cinayetler törədib törətməməsi istiqamətində araşdırmalar devam etdirilir. Otduq yedi işləyir, oradan da mallar bər aşağı gəlirdi. Elədik gəldik bər. Mindirdiklər maşını apardıq bərdə bazarda, burada satdıq. Pulu da yar böldük də, bölüşdük, 3300 pul oldu. Onu da heç də bölüşdük də, hərəmiz öz pulumuza ayrıca xərclədik. Yəni bir-birimizin yanımızda yoxdan, hərəmiz öz ayrı-ayrı. 1989-cu təvəllüdlü Nağıyev Telman Aydınoğlu ve onun əmsi oğlu 1989-cu il təvəllüdlü Nağıyev Səfər Noruzoğlu tərəfimizdən saxlanmışdır. Hazırda faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələrinə əsasən cinayət işi başlanıb istintaq aparılır.